Baba, Və canlı yayımdasan hal-hazırda. Nə demək istəyirsiniz izləyicilərə? Nə istəyirsən? Bax, 2 ildən çox müddətdə evinə gəlmək. Bəli, o istəyir ki, xəbərim var demək, siz içərdə olan vaxtı aksiyalardan, yaxud da ki, sizin üçün sosial mediada işləyən gənclərdən, yazılan mesajlardan, dəstəklərdən. Bilirdinizmi bunun haqqında ki? Yəni, tamam ki, hamısında olmasa, yəni, işlərimizdə nəsə var idi. Əbsan rəhbərliyi, intensiya sistemi, xüsusi cəhdlə çalışırdılar ki, informasiya qıddıq çəkək. Düşünürəm ki, bəzən əldə edə bilirəm, amma bəzən informasiya qıddığı çəkilir. Hansı xəbərlərə çatabilirsiniz? Bizim xəbər almağımız yalnız həftəliklərə başlayır. Allah yalnız e-bastəsi. Sizə kitablar göndəriləndə çatır demə, yəni senzura qoyulurdu mu? Sol ədəbiyyat əsasən. Marksist kitablar. Marksist kitablar penitensiya sistemə göndərilir, sonra yoxa çıxır kitablar. Ən çox nə üçün darıxmışdın? Xüsusi bir zövqlülük və nəhəmsi var. Nə eləmək üçün? Üçün yerimdə yatmaq istəyirdim mən. Darıxdım, yatadım, nə yatadım, yatmaq Bir şeyin hekayəsini danışa bilərsən bizə? Bir şeyin hekayəsini. Nə hiss keçirsən, otağını da sən indi. Amma Dəyişilib mi evin? Dəyişilib. Dostları tanıya bildin?
yaxınlıqda dəyişir, böyle dostlar olur hər şey. Demək olar, hər şey dəyişir. Şeyin sonra. Bəs sən dəyişmişsən mi? Dəyişmişəm. Dəyişmişəm. Amma düşüncələrimiz eyni düşüncələrdir. Sadəcə olaraq tamamilə o istiqamətdir. 10 may aksiyasında nə planlaşdırdınız? Aksiyamızın məqsədi nə idi? Heç vaxt mətbuata çıxmayıb bu haqda necə planlaşdırmışdınız? Düşünürəm ki, ondan bağlı açıqlamanı qiyasdan bir yerdə verməliyik. Mən onsuz bu da qəhrəmanlıq, nadırlar, tanrı falan düzgün bir şey olmaz. Ümumiyyətlə, həmin tarixdən sonra artıq Gül Bayramı bəlkə keçirilmək üçün gəlir. İstədiyiniz bu idi mi? Bəli. Sərbəst ol, yəni, sərbəst ol. Nə işlər keçirirsiniz? Nə işlər keçirir? Hamı sevinir, hamı bibi, xala, bütün qoxuna görə. Hamı sevinir, bundan gözəl gün ola bilməz, bundan gözəl bayram ola bilməz, şükür Allahımıza. Bayram qapıdan içəri girdik, bayram bayrama qarışdı. Bundan artıq nəsə ola bilər? Yox. Nə pişirmişsiniz oğlunuz üçün? Oğlunuz üçün hər şey anidən oldu deyənə heç bir hazırlığımız yoxdur. Heç bir hazırlığımız. İnşallah, inşallah hazırlığımızı bundan sonra eləyəcəyik. Sevecan verim de başa sarıcım denen zeras. Ne şok oldu? Neye göre şok oldu? Nə qədər gözləyirdim, ümumiyyətlə, 10 ilin əksəyirdim. 10 ilin axırında mən yeni cinayət işi gözləyirdim. Yəni, maksimumunu fikirləşirdim. Ama da fokuslanmışdım ki, yəni, baş versən mənim üçün qeyradi bir şey olmaz. Necə olur əsləyəcə azalmaq üçün? Yəni, iş görüşdə baş verən hadisələr bir dəmə evli, hansısaqdımı atmağa məcbur etdim. Necə davranırlar? Nə yaşadın ümumiyyətlə bu üçün yaxın? Çox şey yaşadım. Çox şey yaşadım. Yəni... Amma o yaşadıqlarım... Konkret fikirlərini düz olduğunu göstərdi. Yəni bu dəqiqəsiz fikrim... Yəni mübarizətdə, yəni özüm meydanda görmək istəyirəm, küçədə görmək istəyirəm. Bütün düşüncələrimdən ibarət ki, ancaq onu deməkdir ki, az bunu xalq öz düşmənin tanısın. Ümumiyyətlə, xalq öz düşmənin tanısın. Xalq düşmənini dövlətli sərhədlər xaricində axtarmasın. Hansısa xalq adında axtarmasın.